Salam dostlar. Dostlar, bugün biz Nazlı ilə birlikdə Azərbaycan və Türkiyənin bayraqlarının rəsmini çəkəcəyik. Və Nazlı Azərbaycan və Türkiyə dostluğu haqqında şeir söyləyəcək bizə. Başlayaq Nazlı. Bəli. Azərbaycanın bayrağının rənglərini götür Nazlı. Yaxşı. Qırmızı. Yaşı, bir de göl. Başlayalım seçeş. Şimdi bunu hatten cetvelden çekmek lazım. Çünkü onda biraz sıf olur. Böyle. Eğer bir tane sıf olsa onu silgiden silecek. Onu iki silgi yanınıza koyak. Bir, ikinci xətti çək indi. İkinci. Ha, eyni ilə oradan çəkməyə başla. Buranı da çək. Ayıldızı çəkməkdə ana sənə kömək edəcək. İndi ana ayıldızı çəksin. Dostlar, biz videomuza biraz fasilə veririk. Dostlar, biz ayıldızı da çəkdik. İndi rəngləməyə başlayırıq. Amma bu qırmızını buradan ayıldızın üstündən keçməməkdən eləməliyik. Ay, işte. Nazlı, bayrağımızın rənglərini və onların mənalarını deyə bilərsən? Yaxşı. Dörd türklüyümüzü, qırmızı masirimizi, yaşı İslam ölkəsi olmağımızı. Hazırladım. Mavi rəngimiz dostlar hazırdır. İndi geçirik qırmızı rəngimizə. Nazlı ilə o bir rənglər qarışmasın bir-birinə. Beləcə bayrağımız daha gözəl görünsün. Nazlı rəngi bayrağımızın qırmızı rəngində. Dostlar, biz qırmızı rəngimizi də bitirdik. İndi də yaşıl rəngimizə keçirik.
Dostlar, bizim üç renkli şanlı bayrağımız hazırdır. Nazlı, göstər dostlarımıza. Baxın, bu bizim üç renkli şanlı bayrağımızdır. İndi də keçirik qardaş dövlət olan Türkiyənin bayrağını çəkməyə. Türkiyənin bayrağında sadəcə qırmızını qoyur. Qırmızı və ay ulduz. Ortasında da ay ulduz. Dostlar, biz Türkiyə bayrağının da ay ulduzunu çəkdik. İndi başlayaq nazı qırmızı rəngə rəngləməyə. Anca qırmızı. Hı-hı. Türkiyənin bayrağını belə çəkək ki, bu Türkiyə bayrağı biraz böyükdür, oradan çəkməyə olmur. Ona görə belə çəkirik. Amma ehtiyatlı olun, burada ayını yəkləməyək. Ona görə burada hızlı yəkləməyək. Dostlar, nazlı bayrağımızın qırmızı rəngində rəngləyir. Göstər nazlı bayrağımızı dostlara. Azərbaycan, Türkiyə. Afərin nazlıya, afərin. İndi mən şiir deyəcəm. Bir ananın iki oğlu, bir atanın iki qolu, o da olu, bu da olu. Azərbaycan, Türkiyə. İndi mən bunları kəsəcəyik. Buradan kişi biraz da sağ ol deyə nazlı dostlara.